Salam əziz müştərilərimiz, yeni lasinlərimiz gəlib və çox gözəl bir şeylərdən. İçi mexlidir, qalın və materialı da streçli, böyük bədən lasinlərdir. Qıraqları bu cür model olanlar da var. Bir də fərqli belə bir şey də var Chanel-lə. Və çox gözəl materialı var, yumşaqdır, yəni özünüz də yaxından da gəlib baxa bilərsiniz. Qalındır, yəni çox qalın bir şeydir. 5 manatdan əldə eləyə bilərsiniz. Sədərək də, Lökbatanda da, Xırdalanda mağazalarımızın hamısında olacaq inşallah. Paçka ilə, seriya ilə də hansı bölgəyə nə qədər istəsəz yığıb göndərə bilərik. Toptan satışı 5 manatdır. Azərbaycanın hər bölgəsinə çatdırılmamız var. Baxın, bu cürəyində durur. Razmeri də, yəni nə boyda istəsəz olan bir şeydir. 5 manatdan əldə eləyə bilərsiniz. Baxın, belə bir şeydir. Duruşluğu çox gözəldir. 5 manatdan hər razmerə də olur, hər razmerə. Topdan satış qiymətdir. Çatdırılmaq istəyən müştərilərimiz də bilsinlər ki, yəni 50 manatlıq, 100 manatlıq mal olsa, bütün rayonların avtobusları var. Avtobuslarından göndəririk, 2-3 manat, 2-3 manat yol pulunuz çıxacaq. Kart hesabına pulu vurursunuz, biz də bütün rayonlara, Naxçıvana kimi yenə deyirəm, mal çatdırılmamız var. Topdan istəyirsə, hansı bölgəyə istəsəz, yığıb paçka ilə də göndərə bilərik. Yeni gələn lasinlərimizdir və biri-birindən gözəl də çeşidləri var.